Salam, hər vaxtınız xeyir. Time sınaq toplusundan ümumi sınaq için izah ilə tanış oluruq. Birinci sual. Yaşıl quş mamırının hansı hüceyrələrində allel genlər cütünə rast gəlinir? Əgər cüt şəkildə deyirsə, bu diploid olan hissələrdə olmalıdır ki, 2 xromosom dəstinə bir qutucuq, bir də ayaqçıq hüceyrələri sahibiydi, həmçinin zigotda. Onun üçün burada verilən variantların içərisindən Y variantı. İkinci sual, yarpaqlarını maksimum 18 dəfə tökmüş bir şam ağacının ömrü neçə il olar? Deməli, yarpaqlarını maksimum tökübsə 2 ildən bir töküb. İzləməyənlər üçün qeyd edeyim, YouTube kanalımda şam ağacı məsələ izahı videosu var. Oradan bunların hesablama qaydasını öyrənə bilərsiniz. Deməli, hansı rəqəmdən 2 çıxılıb ki, 18 qalıb, bu eləyəcək 20, doğru variantımız D. Üçüncü sual, hansı bitkilərin erkəkçik sapı ləçəkləri birləşmişdir? Bu, badımcan çiçəklər fəsiləsinə aid olan əlamət idi. Doğru variant B. 14-cü sual, 14 nəymiş? 4-cü sual, aşağıdakı qrafikdə vaşaq ilə ilan bədən temperaturunun ətraf mühitdən asılıq qrafiki verilmişdir. Qrafikdə göstərilənlərdən istifadə edərək aşağıdakı fikirlərdən hansı doğrudur? Vaşaqa baxırsınız, il uzunu qrafiki demək dəyişməyib, amma ilan get-gedə bədən temperaturunu artırır. Yəni, temperatur artdıqca bunun da aktivliyi artmış olur. Bizdən deyir ki, hansılar doğrudur, doğru olanları istəyir. Sabit bədən temperaturu olan heyvanlar əsasən hər mövsüm aktiv olan heyvanlardırlar, doğrudurlar. Sabit bədən temperaturu o deməkdir ki, bədənləri xarici mühitdən asılı deyil. Ətraf mühitin temperaturu mənfi olduqda ilan aktiv olmaz və biz də ilanın hərəkət aktivliyinin az olduğunu görürük. Deməli, bu da doğrudur. İlan illik sərf etdiyi oksigenin miqdarı vaşaqın sərf etdiyi oksigen miqdarından çoxdur, əksinə az olar. Çünki bunlar pasiv həyat tərzi keçirdilər ilin soyuq fəsillərində, ona görə də çoxlu miqdarda oksigen sərf etməzlər. Bu yanlışdır. 1 və 2 doğrudur, bu da olacaq D variantı. 5-ci sual, interfazanın sonunda, yəni interfazanın sonu 2N4C-dir. DNT-nin miqdarı 16 vurusunda 10^-9 qram olan bir hüceyrənin meyoz bölünmənin birinci metafaza mərhələsindəki hüceyrəsində neçə xromatid olar? Meyoz 1-in metafazasında 2N4C xromosom dəsti vardır. Burada da DNT S ilə işarə olunur. 4C elə 16 vurusunda 10^9-dursa, burada da 4C-dir, onun görə də dəyişmədən elə A variantı olaraq qalacaq. 6-cı sual, şəkil əsasən hansı bənd yanlışdır? Şəkildə demək hissi və hərəkət neyronları göstərir. Bizdən yanlış olanı istəyir. X hissidir, çünki üzərində sinir düyünü vardır, həmçinin reseptordan alıb mərkəz aparırdır. Bu doğrudur. Hissi neyronun cismini göstərir, buradan düyün hissəni. Y impulsları işçi orqana çatdırır, bu hərəkət neyrondur, işçi orqana çatdırır, bu da doğrudur. X sinir düyünləri əmələ gətirir, bəli, hissi sinirin cismi düyün əmələ gətirir, doğrudur. Y onurğa beynin ön köşkləridir, bu da doğrudur, hərəkətlər öndür, hissilər dal köşkləridir. X ağ maddənin əmələ gəlməsində iştirak edir, X sinir düyününü göstərir. Düyünlər ağ maddə deyil, boz maddənin əmələ gəlməsində iştirak edər. Ona görə yanlışımız Y variantıdır. Verilmiş şəkilə əsasən CD cövhərinin qatılığı azdan çoxa doğru, hansı bənddə doğru göstərilmişdir? Azdan çoxa doğru. Böyrəklərə qan gətirən arteriyanın içərisində CD cövhəri çox olur. Və böyrəklərdən qanı çıxardan vena damarında CD cövhərinin miqdarı minimum olur. Deməli, ən az olacaq 2. Birinci biz 2 ilə başlayacaq. Azdan çoxa doğru deyir. Sonra böyrək arteriyası gələcək ki, bunun içərisində su falan çox olduğuna görə qatılıq hərəkət çox deyil. Amma sidik axarlarında suyun 99% geriyə sorulduğuna görə sidik cövhərinin qatılığı artır. Onun görə də ən çox qatılıq 3-də olacaq. Doğru variantımız C variantı. Sürünənlərin 4 kameralı ürəyə malik nümayəndələri ilə eyni dövrdə meydana çıxıb söhbət triasdan gedir. Triasda, demək ki, triasın axırında düzdür, timsah meydana çıxmışdır. Ümumiyyətlə, triasda meydana çıxanları istəyir bizdən. İlk məmələr də triasın əvvəlində idi, ona görə doğru variantımız D variantı. Cücülərin uçan formaları daş kömürdədir, tozlayıcı cücü təbaşirdədir, kəsli köpək dişləri perimdədir, süni seçmə antropogendədir, bir dənə süd vəzləri triasda yaranmışdır. Əmcəklər yoxa, süd vəzləri.
9-cu sual verilmiş şəklə əsasən hansı fikir yanlışdır? İkinci rəqəmlə göstərilən bədəndə sadəcə ən çox olan vəzdir. Elə yanlışımız budur. Ən çox olan daxili sekresiya vəzi yazsaydı doğru olardı. 2 ilə göstərilən qalxana bənzər ətraf vəzlərdilər. Sayıları 4 ədəddir. Sadəcə ən çox olan daxili sekresiya vəzidir. Sadəcə ən çox olan vəz deyil. Sadəcə ən çox olan tər vəzləri var, ağız suyu vəzləri var ki, bunlar çoxdular miqdarca. Elə yanlışımız A variantı idi. 10-cu sual. Plastidlərin növləri haqqında verilənlərdən hansı səhvdir? Hər 3 plastid növündə DNT, RNT və ribosom var, doğrudur. Ətraf mühitin təsir nəticəsində plastid növləri bir-birlərinə çevrilə bilir. Bu da doğrudur. Amma bir dənə burada nəzərə alaq ki, xromoplastlardan geri dönüş yoxdur. Xromoplastda nə çevrilibsə o şəkildə də qalır. Xloro leykoya çevrilir, leyko xloroya çevrilir. Bunların hər ikisi xromoplasta çevrilir. Amma xromoplast qayıdıb leyko olmaz və yaxud da xloroplast olmaz. 11-ci sual. Bunu eləmədim axı heç. Leykoplastlar əsasən bitkin işıq görməyin yerlərində çoxdur, doğrudur. Xloroplastlardan fərqli olaraq leykoplast və xromoplastlarda ferment olmur. Yox, hamısında fermentlər var. Yanlışımız elə D variantıdır. 11 verilənlərdən hansı yanlışdır? Kəllənin hamar olmasına görə insana bənzəyən meymun parapiteklərdən başlanıq götürüb. Hamar olmasına görə insana bənzəyən hibbondur. Hibbon parapiteklərdən başlanıq götürüb, doğrudur. Dirioptek və orangutan bilavasitə əcdadı eynidir. Dirioptekərdə orangutan da parapiteklərdən başlanıq götürüb əcdadları eynidir. İnsan əcdadı paleozoy erasında kiçik həşərat yerlərindən başlanıq. Paleozoy yox, mezozoy erası olmalı idi. Burada ona görə yanlışımız C variantıdır. 12. Şəkildə ki, bitkilərdən fərdin inkişafı zamanı hansı mərhələləri allel genlər cütündən yalnız birinə malikdir? Haploid olanları istəyir. İki rəqəm ilə göstərilən isə diploiddir. Qıcılar ümumiyyətlə diploiddir. Haploiddir burada 1, aşağı hissəsi, 3 proteniyemadır, 5 protaldır. Bunlar haploidlər. 1, 3, 5 doğru variantımız D variantı. 13-cü sual. Genotipi verilmiş hüceyrədə bu qametin əmələ gəlmə ehtimalı 6%-dirsə, bu qametin əmələ gəlmə ehtimalı neçə faiz olar? Bilinənlərə əsasən baxıram ki, demək, A, B genləri, ilişik D genləri sərbəstdirlər. Bu genotipli kiçik A, böyük B, böyük D qametin əmələ gətiribsə, əgər kiçik A, böyük B ilə, demək, crossingover gedib. Crossingover gedəndə əmələ gələn qamiyyətlərdən biri 6%-dirsə, bu fərd crossingoverlə əmələ gətirəcək ümumiyyətlə heterozigotların sayı qədər 8 sort qamiyyət əmələ gətirəcək və bunların hər biri 6%-dirsə, kiçik A, böyük B, böyük D 6%-dirsə, böyük A, böyük B, böyük kiçik D-ni həm ilişik əmələ gətirə bilər, həm də ki, crossingoverlə əmələ gətirə bilər. İlişik əmələ gətirəndə bunun faizi olacaq 6, amma crossingoverdən əmələ gətirirsə, demək 6 dəfə 8-in bu 8 sort qamət verəcək. Çünki 1, 2, 3, 3 dənə heterozigot var. 2 üstü 3 bərabərdə 8 sort qamət crossingoverdən əmələ gəlir. 8 sortun hər birinin faizi 6% olarsa, 6 dəfə 8-in 48. 48-i demək bu crossingoverdən əmələ gətirdi. 48, 100-dən 48 çıxanda eləyəcək 52. 52 faizi isə ilişiklikdən əmələ gələcək. Bəs ilişik olarsa bu fərd neçə sort qamət əmələ gətirir? İlişik olanda yuxarıdakı isə 2 sort, D-lərə də görə 2 sort. Toplamda 4 sort qamət əmələ gətirir. Yəni, bunları toplamırıq, vururuq. 2 vuru 2 eləyəcək 4. 52-ni 4-də böləndə eləyəcək 19. Deməli, ilişik olanların hər birindən də 19-dur. Bu qaməti həm ilişik əmələ gətirir, həm də crossingoverdən. Crossingoverdən əmələ gətirirsə 6%-dir. İlişiklikdən əmələ gətirirsə 19%-dir. 6 ilə 19-u toplasaq eləyəcək düzmə hesabladım. 19 yox, 13. 13 eləyir. Riyaziyyatıma 1, 5. 13.
Bu 13 faiz gelir. 52'nin 4'e bölündü 13. Bunda toplasak gelecek 19 faiz. Yani doğru variantımız A variantıdır. 14. Belə bir genotipli bir hüceyrənin əmələ gətirə biləcəyi qamətlərin növ müxtəlifliyi hansı bənddə doğru verilmişdir? Bu genlər ilişikdir, deyir. K və M genləri ilişikdir, özdə crossing-over yoxdur. Mütləq bu hissəyə diqqət edirək. K və M genləri ilişikdirsə, o zaman K və M bir homoloji xromosomlarda yerləşəcək. Kiçik K ilə kiçik M də birində. N və P genləri də ilişikdir. N və P genlərini də yazırıq. Buradan yazıram N geni, burada yazıram P, burada da kiçik N, kiçik P. Bunlar neçə sort qaməti verə bilər? 2 sort qaməti bu verəcək, 2 sort da qaməti bu verəcək. Çünki ilişiklər 2 vur 2 eləyəcək 4, ona görə ilişik aldı. Bu fərq bizə 4 sort qamət verəcək. 15-ci sual hansı canlının aid olduğu sinfin ilk nümayəndələri daş kömür dövründə meydana çıxmışdır? Daş kömürdə sürünənlər meydana çıxıb, sürünən də burada bir dənə kərtənkələ göstərilib. Hansı bənddə qarşılıqlı verilən bitkilərin müxtəlif mənşə mərkəzləri eynidir? Gavalının mənşə mərkəzi burada yanında qırmızı turp yazsaydılar daha yaxşı olardı. Çünki ağ turpun vətəni Aralıq dənizidir. Qırmızı turpun vətəni isə Şərqi Asiyadır. Doğru variantımız A. Bu arada bu mənşə mərkəzlərinin daha yaxşı yadınızda saxlaya bilməyiniz üçün YouTube kanalında Seleksiya adlı qısa bir 4-5 dəqiqəlik video var. Bu mərkəzlərdə verilən bitkiləri necə yadımızda saxlayarıq? Həmin hissələri rahat şəkildə əzbərləməyiniz üçün ipucuları vermişəm. İstəyən qulaq asa bilər. 17. Təşvişin fiziki əlamətlərinə aiddir. Fiziki, yəni o xaricdən özünü necə bir üzə verir? Keyləşmə və qəfil sancılar fiziki əlamətlərinə aiddir. Bitkilərin soyuğa qarşı uyğunlaşmalarına aid deyil, köklərin dərinə getməsi quraqlıqla olan mübarizədir. Ona görə doğru variantımız D. 19-cu sual şəkildə hansı proseslərin yerini dəyişsək ardıcıllıq pozulmaz. Ümumiyyətlə, birinci anaerob tənəffüs, xemosintez, daha sonra fotosintez yaranıb. Fotosintezdən sonra sərbəst oksigen, yəni burada olardı, bu sərbəst oksigenlə aerob tənəffüsün yerini dəyişsək daha yaxşı olar. Çünki burada fotosintez eləyən qırmızı və yaşıl bakteriyalar idilər. Ondan sonra siyanobakteriyalar yarandı ki, onlar sərbəst oksigen xaric etdilər. Sərbəst oksigendən sonra aerob tənəffüs yarandı. Yəni 4 və 5-in yerini dəyişsək ardıcılıq pozulmamış olar. 20-ci sual. Toxumaya malik olmayan canlıları seçin. Toxumaya malik deyil. Burada məsələn askarit çoxhüceyrəli heyvandır. Bunlarda toxuma var. Bir olan variantları çıxın. A və Y variantları silindi. İnfüzor tərlik toxumaya malik deyil. Çünki bir hüceyrəlidir. Ulotrix çox hüceyrəli olsa da bunlarda hüceyrə arası maddə yoxdur. Onun cürdə toxumaları yoxdur. 2-3. Spirogyra da həmçinin ibtidai bitkilərdir ki, bunlarda toxuma yoxdur. Xantoria şibiyədir. Toxuma orqanları yoxdur. Ulva yosundur. Yenə də toxuma orqanları yoxdur. Dəniz kərəmi laminləri həmçinin. Yəni 2, 3, 4, 5, 7, 8 doğru variantımız B variantı olacaq. 21. İnsanın X, Y, Z ilə işarələnmiş hüceyrələrinin xromosom sayının cəmini hesablayın. Böyümə mərhələsində bir hüceyrə verilmişdir. Böyümə mərhələsində diploid xromosomludur. Deməli, burada 46. 46 xromosomu vardır. Üzürlü sayın. Yetişmə zonasına daxil olub artıq meyoz 1-in son meyoz 1-dən əmələ gəlib Y, deməli burada 23 xromosom var, çünki meyoz 1-də haploidə düşür artıq. Z isə meyoz 2-nin sonunda əmələ gəlmişdir, yenə də burada 23 xromosomu var. 46, 23, 23 toplasanız bunların cəmi 92 edəcəkdir. 22-ci sual. Aşağıdakı nəsil ağacında 3 nömrəli fərdin fenotipində birinci və ikinci fərdlərdə müşahidə olunmayan autosom xromosomdan daşınan bir əlamət üzə çıxmışdır. Həmin bu 3 nömrəli fərddə. Burada demək bir əlamət meydana çıxmışdır. Və nəsil ağacı ilə qədər düzgün fikirləri seçin. Birinci və ikinci fərd bunların valideynlərində bu əlamət müşahidə olunmayıbsa, demək ki, valideynlər bu əlamətlərə görə daşıyıcı olublar. 1 və 2 nömrəli fərdi bu əlamətə görə heterozigotlar, bu doğrudur. Çünki daşıyıcı olublar ki, heterozigot olublar ki, məsələn, böyüyə kiçiyə, böyüyə kiçiyə götürsək və bunu kiçik ağlar kimi götürsəm,
Bu birinci və ikinci fərdlərdə müşahidə olunmayan bir əlamət meydana çıxdı burada. 4 nömrəli şəxsin genotipini müəyyən etmək olmaz. 4 nömrəli şəxsin böyük A'lar və yaxud da böyük ya kiçik A olduğunu dəqiq söyləyə bilmərəm. Çünki alınan fərd haqqında mənim heç bir fikrim yoxdur ki, bu fərddə bu əlamət meydana çıxıb və yaxud da yox. Ona görə 2 də doğrudur. Üçüncü, 3 nömrəli fərdin bu əlamətini müəyyən edən gen yalnız 1 nömrəli fərddən keçmişdir. Yox, hər ikisindən kiçik A'nın birini bu anadan almışdır, kiçik A'nın digərini isə atadan almışdır, yalnız birindən deyil. 5 nömrəli fərdin genotipi bu əlamətə görə heterozigotdur deyə bilmərim, çünki 4 nömrəli fərd haqqında dəqiq bir fikrimiz yoxdur. Ona görə də 1 və 2-ni dəqiq söyləyə bilərik, doğru variantımız B variantı. Gövdənin daxili quruluşuna aid düzgün olanları seçin. Gövdənin əsas qatlarından biri oduncaqdır, doğrudur. Mantar qatı işığı daxilə doğru keçirir, keçirtmir, havanı keçirdir. Flayman daxili canlı hüceyrələrdən təşkil olmuş borular yerləşir. Ümumiyyətlə, flayma boruları daxilidir, canlıdırlar, amma nüvəsizlər. Onun kənar hüceyrələri, demək, dəstəkçi hüceyrələri var orada, amma özü canlı hüceyrələrdən təşkil olmuşdur, bu doğrudur. Oduncağa görə ağacın yaşının hansı iqlim şəraitində yaşadığını söyləmək olar. Bəli, bu da doğrudur. Özək şüaları kambi qatından keçmir, özək bütün qatlardan keçir, daha doğrusu özək şüaları. 1, 3, 4 doğru variantımız A variantıdır. 24. Verilən şəkil dəyişmələrinin hansından bilavasitə əlavə kök inkişaf etməz? Demək, əlavə kök bilavasitə inkişaf edəcək bir meyvə köklərdən. Bir də gövdə yumurlarından. Meyvə kök yer köküdür, çıxırıq bunu. Çünki burada gövdə və əsas kök iştirak eləyir. Gövdənin aşağı hissəsi iştirak elədiyinə görə buradan bilavasitə əlavə kök inkişaf eləyər. Georgin kök yumurusudur, buradan bilavasitə yan köklər inkişaf eləyəcək. Kartof gövdə yumurusudur, gövdə olduğuna görə bilavasitə əlavə kök inkişaf eləyə bilər. Soğan həmçinin, soğanda da gövdə şəkil dəyişməsidir, əlavə kökdür. Qaymaq otu kök yumurusudur, 2 və 5 doğru variantımız B. Turp da ona görə yer kökü kimi, bu da meyvə kök olduğuna görə buradan da bilavasitə əlavə kök inkişaf eləyə bilər. Doğru cavabımız B variantı olacaq. 25. Bir qadının eyni qan qrupuna malik iki ciftlə əhatə olunan ekiz qız, digərinin isə bir cift daxilində iki göbət ciyəsinə malik olan oğlan dölü vardır. Demək, eyni iki ciftlədirsə, bu qızların hər birini, bir dənə cift budur, buradan bir qız yaranır, bir dənə cift budur, buradan bir dənə qız yaranır. Oğlanlarda isə deyir, iki göbət ciyəsi. Deməli, iki göbət ciyəsi varsa, burada iki dənə oğlan var. Bir cift daxilində dediyinə görə bir dənə cift çəkirəm, buradan iki dənə oğlan uşağı çəkirəm. Bunun da iki dənə oğlanı vardır. Bu döllərin əmələ gəlməsini iştirak edən qamətlərdə cəmi neçə autosom, kromosom olar? Deməli, iki qamət burada iştirak edib, iki qamət burada iştirak edib, iki qamət də burada iştirak edib. Burada neçə uşaq əmələ gəlsə də bir dənə ciftdən əmələ gəldiyinə görə iki dənə qamətdir. 2, 2, 2, 6 dənə qamət iştirak edib, hər birində 22 dənə autosom, kromosom olduğunu nəzərə alsaq, 6 vursun 22, 132 eləyəcək. Doğru variantımız E variantı. 36, əgər tetraploid bitkinin öz-özünə tozlanan meyvəsində toxumların sayı 5 olarsa, onda rüşəm kisəsindəki hüceyrələrin yığımı maksimum sayı nə qədər olar? Və bizə də deyir ki, spermilər rüşəm kisəsində daxil olmamışdır. Tetraploid isə, deməli, toxumların sayı 5-dirsə, rüşəm kisəsinin, diploid olanda bir dənə rüşəm kisəsində 8 dənə olurdu. Tetraploid isə, deməli, burada artıq bundan 2 dəfə çox xromosom olacaq. Gəlin, belə bir dənə rüşəm kisəsi çəkək, əyəni olsun deyə. Tetraploid isə mərkəzi hüceyrəsi 4-dür. Deməli, bunun kənarda 3 dənə 2, yuxarıda da 3 dənə 2, 2, 2. Belə bir, deməli, haploid hüceyrləri vardır. Toxumun sayı 5-dirsə, deməli 5 dənə rüşəyim kisəsi mayalanmada iştirak edib. 1 dənə rüşəyim kisəsində olan xromosom dəstlərinin cəmi 6 dəfə 2-nin 12 üstə gəlsin, 4 eləyəcək 16. 5 dənə rüşəyim kisəsində 16-nı vuracam, 5-ə eləyəcək 80.
5 dənə üşüyəm kisəsində cəmi 80 dənə hüceyrə, üşüyəm kisələrindəki hüceyrənin xromosom yığımının cəmi 80 olacaq. Doğru variantımız Y variantı. 27-ci sual. Dişi ilanın yumurtalığın yetişmə zonasına daxil olan hüceyrələrin sayı erkəkdə toxumluğa daxil olan hüceyrələrin sayından 10 dəfə çoxdur. Deməli, dişidə 10x qədər hüceyrə daxil olub. Erkəkdə x qədər hüceyrə. Çünki bu, bundan 10 dəfə çoxdur. Əgər 32 erkək qamət əmələ gəlibsə, yəni sonda 32 erkək qamət əmələ gəlibsə, bilirəm ki, bir hüceyrədən 4 dənə qamət əmələ gəlir erkəklərdə. 32 qamət əmələ gəlibsə, deməli burada başlanğıc hüceyrə 8-dir. 8 dənə hüceyrə daxil olub ki, 32 dənə erkək qamət əmələ gəlir. X 8-dirsə, 10x-im eləyəcək 80. Deməli 80 dənə də dişi fərddən hüceyrə daxil olmuşdur. 80 hüceyrə daxil olubsa, hər birindən 4 əmələ gələndə, 8-i 4-ə vuranda 320. 320 dənə deməli hüceyrə əmələ gəlmiş olacaq. Bunlardan 160 dənəsi X cinsi xromosomu daşıyır, 160 dənəsi də Y cinsi xromosomu daşıyır. Çünki ilan, dişi ilan heteroqamitdir, XY-dir deyir bizə. Və deyir ki, minimum neçə yönləndirici cisimcik Y cinsi xromosomunu daşıyar. Minimum dediyinə görə bu Y-lərdən 80 dənəsi qamitə çevrilmişdir. 80 dənəsi yönləndiriciyə. Maksimum desəydi, onda biz hamısını 160 götürəcəkdik. Minimum dediyinə görə başa düşürəm ki, bunlardan Y-lərdən bütün qamitlər hamısı Y cinsi xromosomu daşıyır. Ona görə 80-i qamitə çevrilibsə, 80-i yönləndirici olacaq, doğru variantımız A variantı. 28-ci sual. 2N xromosom dəstli bitkinin 4N xromosom dəstli bitkinin tozcuğu ilə tozlanmasından, hə, bu hissəni bir dənə silim. İki N xromosom dəstli bitkidirsə, bu dişi bitkidir. Mərkəzi hüceyrəsi 2N-dir. 4N xromosomun tozcuğu ilə 4N-də buradan 2 dənə spermi verəcək. 4N, 2N, bir də 2N spermi verəcək. Bunlarda alınan hibridin dövsüzlüyü Karpaçenko metodu ilə aradan qaldırılmışdır. Yarpaq hüceyrəsinin, bunun demək N olacaq yumurta hüceyrəsinin xromosom dəsti. Bu 2N ilə bu N görüşəndə bunun zigotu 3N olacaq. 3N özüdürsə, Karpaçenko metodu ilə dövsüzlüyü aradan qaldırılanda olacaq 6N. Yer yoxdur deyə yuxarıdan yazıram. 6N olacaq. Artıq Karpaçenko tətbiq olunandan sonra. Bir də bunun yarpaq hüceyrəsinin anafazasında istəyir. Yarpaq hüceyrəsi diploiddir, yəni elə 6N-ə bərabərdir. Mitoz yolla bölünür. Mitozun anafazasında 6N daxil olubsa 12N olmuş olacaq. 2 dəfə də burada artır. Ona görə doğru variantımız D variantı. 29. Uyğunluğu müəyyən edin. Pəncə rüzgarsı balıqlar meydana çıxıb demək devonda, həmçinin stekosefallar devonda meydana çıxıb, ona görə 1C. Həmçinin burada verilənlərdən devonda qıcılar meydana çıxıb, C-nin yanına bir də F yaza bilərəm. Sonra zirehlilərin meydana çıxması, zirehlilərin meydana çıxması, bu, ordovikə təsadüf edir. Burada da onurğa yaranır. Ona görə 2 olacaq, bir də A. Onurğa yaranır. Həmçinin bitkilər quruya çıxıb ordovikdə. A və Y. Dişlərin ixtisaslaşması perimdə baş verib. Perimdə trilobitlərin nəsli kəsilib. B. Bir də daş kömür meşələr yox olub. D. C, F, A, Y, B, D. Doğru variantımız A variantı. 30. Trisomiya deyil. Trisomiya xromosom artığı olanlardılar. Deməli, burada xromosom azlığı müşahidə olunsun. Məsələn, lejin xromosom mutasiyasıdır. Bu, genom deyil. Ona görə trisomiya deyil. Bir də Şerşevski terminlərdə xromosom azlığı var. Ona görə bu da trisomiya deyil. Azlıq olduğuna görə artıqlıq olanda trisomiya olur. 1 və 5. 31. Bir ribosoma
M ədəd nəqliyyat elementə daxil olubsa, sülalın kodlaşmasında iştirak edən məlumat elementində neçə nukleotid olar? M ədəd nəqliyyat elementəsi daxil olubsa, demək ki, burada elə M ədəd də triplet iştirak edib. Və bir dənə məlumat elementəsinin sonunda olan stop kodu da nəzərə alsaq, burada M üstə gəlsin bir qədər triplet iştirak edib. Bizdən nukleotid istədiyinə görə bunları toplayıb vuracaq 3-ə. Çünki bir triplet 3 nukleotiddir. Ona görə doğru variantımız Y variantı. 32. Atların filogenetik sırasının ardıcılığı hansı bənddə düzgün verilmişdir? Burada məntiqi bilsiz necədir? Yəni, 3 dənəsi ardıcıl olsun. Məsələn, Phenocodus, Eohippus, sonra Merihippus olmalıdır, amma Hippariondur. Eohippus, Merihippus, Hipparion sonra müasir at olmalıdır, amma Hipparion yerinə müasir at yazılıb. Yəni, bax, bu cür ardıcıl olmalıdır. Merihippus, Hipparion, müasir at, bax, bu ardıcılıq doğru verilib. 3 dənəsi, yəni arda-arda verilmiş olsun. 33. DNT molekulunda aşağıdakı ifadələrdən hansının qiyməti hər zaman 1-ə bərabərdir? Demək ki, hər zaman 1-ə bərabər olacaq. Burada adeninlə sitozinin cəmi, guaninlə timinin cəminə bərabərdir, 1 eləyəcək. 1-in 2 qat, 1-in 3 qat götürəndə, deməli, bunların cəmi 1-ə bərabər olacaq. Eləcə də eyni ifadəni biz 5-cidə görürük. Adenin üstə guaninin, timinin üstə sitozin gəlmişdir. Bir də sitozinlə guaninin nisbəti 1-in 1-ə olacaq və yaxud da adeninlə timinin nisbəti 1-in 1-ə olacaq. Elə bir variant verilsəydi, onu da götürmək olardı. 3, 4, 5 doğru variantımız Y variantı. 34. Sxemə əsasən düzgün cavabı seçin. Avtotrof bakteriyalar verilib, hidrogen mənbələri verilmişdir. Deməli, biz öncədə özümüz müəyyən eləyək. X sianobakteriyadır, çünki hidrogeni sudan almışdır. Y olacaq qırmızı bakteriya, çünki hidrogeni hidrogen sulfiddən alıb. Z olacaq yaşıl bakteriya, bunların da hidrogen mənbəyi sərbəst hidrogendir. Bizdə deyir ki, düzgün olan seçim X bakteriya, sianobakteriya ola bilər. Bu elə doğruydu. Z qırmızıdır, yox, yaşıldır. Digərlərini oxusanız görəcəksiniz. X bakteriyası sərbəst oksigen xaric etmir, yox, edir. Bir dənə buz oksigen xaric edir. Qırmızı və yaşıllar oksigen xaric etmirdilər. 35-ci sual. İnsanın 25 yaşlı insanın ağız boşluğunda yalnız öz diş növü ilə qonşu olan dişlərin sayı. Belə bir diş sxemi çəkməyə çalışın burada. Bununla bağlı bilirəm, çox dolaşan yerlər olur, dolaşıq verilən hissələr. Bir çənədə 4 dənə kəsici diş var. Bax, 4 dənə kəsici dişi çəkdim. Bunun yanında 2 dənə köpək dişi çəkirəm. 2 dənə köpək. Sonra 2 dənə kiçik ağızlı dişlərimiz var. 2 dənə kiçik ağızlı. Və 3 dənə də böyük ağızlı dişlər var ki, bunlar da biraz böyük halqalarla çəkək. 3 dənə də böyük ağızlı dişlərimiz olsun. Bu olsun, 25 yaşlı insanın ağzında 32 dənə diş olmalıdır. Bir çənəsini bu cür veribdir. Demək ki, bizə deyir ki, bunlardan yalnız öz diş növü ilə qonşu olan dişlərin sayı. Yalnız öz diş növü ilə qonşu da ortada verilən, bax, bu kəsici dişlərimiz sağdan və soldan öz diş növü ilə qonşudur. Eləcə də, bax, bu ikisi... Bu iki dişlər yalnız öz diş növü ilə qonşudur. Yəni, ağızlı dişlərinin, böyük ağızlı dişlərinin axırıncı ikisi yalnız öz diş növü ilə qonşudur. 2, 4, 6, bir çənədə 6-dırsa ağız boşluğunda bunların sayı 12-dən olacaq. Öz diş növü ilə qonşu olmayan dişlər olacaq köpək dişləri. Köpək dişləri, bax, bu dişlərdilər ki, sağı və solu heç vaxt öz diş növü ilə qonşu olmur. Hər çənədə 2 dənə olanda toplam 4 dənə. 3-ün 1-ə nisbətində olacaq. Doğru variantımız B variantı. 36-cı sual. Şəkildə verilən canlıların neçəsində? Bağırsaq kloakaya açılmır. Açılmır deyilsə, bu biri balıq olsun, kloakası yoxdur. Sonra bir dənəsi yoxdur, elə başqa bir dənə budur, balıq. Yerdə qalan hamısının kloakası var. Sürünəndi, suda burada yaşayandı, sürünəndi, bağırsaqları kloakaya açılır. Bir dənə balıqlarda kloakaya açılmır. 37. Kəskin respirator virus xəstəlikləri qrip və zökəmdir. 10-cu sinif epidemiologiyada verilmişdir. 3 və 5 doğru variantımız D variantı. 38.
İçi diyeterizigot ferdinin çarpazlaşmasından neçə fenotip alınır? Genlər ilişiklidir, hər şey alınatə görə natamam dominantlıq var. Hər şey alınatə görə natamam dominantlıq varsa fenotip genotipə bərabərdir. İçi diyeterizigot fərddə bütün genlər ilişikdirsə bu artıq monohibridə düşmüş olur. Yəni elə bil ki, böyük ya kiçik ayına, böyük ya kiçik ayını çarpazlaşdırırsınız. Böyük ağlar alınacaq, böyük ağ kiçik ağ alınacaq, bir də kiçik ağlar. Burada diheterozigot deyil, sadəcə ilişik olduğuna görə mən onu monohibridə gətirirəm. Monohibrid kimi olur. Yəni elə də fərqlənmir bir-birlərindən. Ona görə burada 3 dənə fenotip alınır. Eləcə də monohibriddə olduğu kimi. Yəni bu artıq monohibridə bərabər olmuş olur. Ona görə də doğru variant B variantı. 39. Xaçlı hörümçəyin həzm sisteminə aid verilmiş orqanlardan qarıncıqda yerləşənləri seçin. Qarıncıqda yerləşəcək demək bir həzm vəzləri idi, bağırsağın ətrafındaydılar. Bir də anal dəliş yerləşəcək. Yerdə qalanları baş döşdə yerləşir. 3 və 5 doğru variantımız A variantı. Və sonuncu sual, hansı geoloji dövrdə bütün növ generativ orqanlara rast gəlinirdi ki, təbaşir idi, çiçək, meyvəyə də rast gəlmək olurdu. Ona görə doğru variantımız D variantı.